Gəncənin keçmiş icra başçısı Elmar Vəliyevi güllələyən Yunus Səfərov bu günləri məhkəmə qarşısına çıxıb və məhkəmə ona ömürlük həbs kəsib və azadlıqdan məhrum edib. Əziz azərbaycanlılar, bunu niyə elədilər? Çünki qeyrətli oğlanımız Yunus Səfərov bu günləri tarix yazıb Azərbaycanda və Elmarı güllələdiyinə görə ona ömürlük Azərbaycan hakimiyyətinin sifarişi ilə ömürlük həbs veriblər və bu günləri hər bir Azərbaycanlı susur. Niyə? Nə qədər susacaqsınız? Niyə Yunus Səfərovun yanında deyilsiniz? Niyə yenə küçələrə axışmırsınız? Yunusun haqqını tələb eləmirsiniz? Məgər Yunus sizin üçün meydanlara çıxmadı mı? O Elmar deyən köpəyi, oğraşı, itin balasından əmələ gələni güllələyib sizi rahatçılığa çıxartmadı mı? Hə? Azərbaycan hakimiyyəti, şəxsən İlham Əliyev, Mehriban Əliyeva o qərarı verdilər ki, Yunusu həbs eləsinlər və ömürlük həbs eləsin ki, bir də Yunuslar çıxmasın ortaya. Əziz Azərbaycanlılar, hamımız meydanlara çıxmalıyıq, hamımız haqqlarımızı tələb eləməliyik, hamımız Yunus olmalıyıq. Bəli, günləri hünəriniz var, çıxın meydana, sübut edin ki, həqiqətən də siz ləyaqətli kişinin arxasıca gedirsiniz. Bəli, Yunus Səfərov tarix yazıb və əcəb eləyib. Yunus Səfərov Elmar kimi oğraşı gülləliyib. Və Elmar Vəliyev günləri Azərbaycan xalqının pulunu oğrayan, məclisləri qapısını bağlayan, nə bilir, azanı Gəncədə kəsən, bu oğraşı cəzasını niyə vermir İlham Əliyev? İndi görürsünüz ki, İlham köpəyoğlu korrupsiyonerin yanındadır. Ona pul verənlərin yanındadır. Çünki İlham da onların bir tənidir. Bu köpəyoğlu Azərbaycan xalqının qeyrətli oğlanlarını həbsxanalarda çürütməklə məşğuldur. Bəyənin, paylaşın və Yunus Səfərova dəstək olun. Mitinglər eləyin, aksiyalar eləyin, çıxın meydana, çıxın, haqqınızı tələb eləyin və bu qərarın yanlış olduğunu bildirin.